Salam dostlar, bugün size Amerika'daki vergi ile bağlı bir neçə məlumat vermək istəyirəm. Deməli, Amerika'da legal işləyən hər bir kəs vergi ödəyir və bütün şirkətlər, məsələn 2023-cü ildə işləyən hər bir işçi 2024-cü ilin yanvar ayına qədər işlədiyi şirkətdən nə qədər qazanc əldə edib onun raportunu alır və bir neçə müqavilə növü var, 1099 və ya W2 deyirlər. Və ya fərqli-fərqli 1099-un da çox çeşidləri var. NEC var, MISC var, K var və ya W2-nun da bir neçə fərqli növləri var. Bonuslarla işləyənlər, full-time işləyənlər, maaş işləyənlər, saat başı işləyənlər. Bu fərqli-fərqli növləri var və bunlar ümumilikdə yanvar ayının 30-una qədər sizin işlədiyiniz şirkətdən sizə mail vasitəsilə göndərilir bu formlar. Siz də nə qədər illik qazanmışsınız, görürsünüz və nə qədər vergi ödəmişsiniz. Əgər yəni W2 ilə işləmirsinizsə, W2 ilə işləmirsinizsə, vergi nə qədər sizdən çıxılıb və raport eləyəndə bunları zaten avtomatik yazırsınız. Və ya 1099 ilə işləmirsinizsə, yəni siz işlədiyiniz bütün pulu cibinizə qoymuşsunuz və heç bir vergi ödəməmişsiniz. Bunun üçün də işlədiyiniz işə görə rəsxodlarınızı yazırsınız. Nə qədər rəsxodunuz var, nə qədər nəyə pul xərcləmişsiniz. İşləyənlər yeməkdən tutmuş, benzinə kimi məsələn maşın üçün istifadə edənlər, maşının xərcləri, evin kirayəsi və ya otağın kirayəsi və ya hər hansı bir internetin xərci, telefonun xərci, bunların hamısını vergidən düşə bilirsiniz. Bunun üçün də siz yanvar ayının sonunda sonuna qədər aldığınız bütün formları IRS-ə məlumat olaraq verirsiniz. Zaten sizin işlədiyiniz şirkət IRS-ə bunun bir kopyasını göndərir. Sizə necə göndərirsə, IRS-ə də bunun bir kopyasını göndərir avtomatik olaraq. Sadəcə sizə də göndərir və siz öz əlinizdən də məlumat verməlisiniz. Və sizə gələn məktuba görə, yəni sizə gələn o forma görə, rapora görə vergi ödəmirsiniz. Yəni sizin özünüzün də məsəl üçün hər hansı bir tibbi xərciniz varsa onu göstərirsiniz, hər hansı bir səyahətiniz olubsa onu göstərirsiniz. Yəni rəsxodları yazırsınız da, belə deyək. Və buna görə də sizə vergi belirlənir və deductible edirlər və siz o vergini ödürsünüz. Bu verginin də ödəmə müddəti, yəni rapor vermə müddəti fevral ayının 15-dən aprel ayının 15-nə qədərdir və bu şirkətlərdə fevral ayının 15-dən martın 15-nə qədərdir, amma özəl individualda, yəni şəxsi vergilər 2 ay müddəti var, fevralın 15-dən aprelin 15-nə qədər və sizin bu müddətdə raport eləməyiniz lazımdır və vergini ödəməyiniz lazımdır. Təbii ki, burada müəyyən güzəştlər olunur. Bunlardan başlıcası pulu ödəmək, məsəl üçün 30 min vergi ödəməlisiniz və ya 25 min, böyük məbləğdə vergi ödəməlisiniz və bunu siz birbaşa ödəyə bilmirsiniz. Bunun üçün də IRS buradakı vergi qurumudur da, yəni əsas Amerikanın bir nömrəli vergi qurumudur. IRS-ə siz istəyirsiniz ki, mən bunu aylığa bölüb aylıq vermək istəyirəm. Bunun üçün faiz gəlir, aylığa bölüb hissə-hissə verə bilirsiniz. Bu sizin üçün güzəşt olur. Və ya raport eləməyə vaxtınız yoxdur, işiniz çoxdur. Mən normalda öz vergilərimi özüm eləyirəm həmişə. Amma məsələn, kimisə tapmamışsınızsa, eləməyə vaxtınız olmayıbsa, bunun üçün siz IRS-ə müraciət edirsiniz ki, bəs mən vergimi aprelin 15-nə qədər çatdırmadım ödəməyi. Zəhmət olmasa mənə biraz müddət verin. Və bu müddət maksimum oktyabr həmin ilin, oktyabrın 15-nə qədər uzadıla bilər. Yəni, oktyabrın 15-nə qədər siz vergini raport eləməlisiniz. Yəni, bu müddəti bir növ uzadırsınız. 6 ay olurdu, səhv eləmirəmsə, 4-cü ay, 10-cu ay, 6 ay. Bunun üçün müəyyən yollar var. Birincisi, ən başlıcası IRS-ə məlumat verməlisiniz. Bunun form 4868 deyək, yəni 4868 form 4868 sayılır Amerikada yaşayanlar üçün və bu formu doldurandan sonra IRS-ə bir çek də göndərirsiniz. Məsələn, deyək ki, sizin təxmin edirsiniz ki, 10 min vergi ödəyəcəksiniz. IRS-ə 10 minlik çek yazırsınız və ya yazmırsınız. Məsələn, $500 çek yazırsınız. Geri qalanının faizini sizdə aylıq ortalama 5% olaraq, məsələn, ödənməyən məbləğin 5%-ni alır. Bu formu sizə izah eləmək istəyirəm, çünki Amerikada olanların ən çox məlumatı olmadığı şeylərdən biridir.
Bir de ki, bu formdan başqa hər insan yaşadığı ştata görə bu formu doldurmalıdır. Yəni, öz state-inə görə. Məsələn, bəzi ştatlarda bildiyim Nevada-da, Texas-da, Florida-da, Delaware-da, North Dakota səhvələməsi. Bir neçə ştat bildirəm ki, ştat vergisi yoxdur. Yəni, sizin gəlirinizdən bir növ 7-8-10% vergi azalır, belə deyək. Məsələn, 30% ödəməlisinizsə, 20% ödəyirsiniz. Bu, çox yaxşı bir şeydir. Əsasında, böyük şirkətlər, Tesla kimi və ya Amazon kimi böyük şirkətlər bu belə yerlərə, məsələn, Amazon Washington-dadır. Belə, Washington da bu arada vergisizdir, state vergisi, income tax yoxdur. Bu ştatlara köçür ki, vergi verməsin. Ya da siz də Amerika'ya yeni gəlmişsinizsə və şirkət açmaq istəyirsinizsə, bu şirkətlərdə açıq fəaliyyətinizə başlaya bilirsiniz. Mən sizə formu göstərim. Mən sizə IRS-in formunu göstərəcəm. Amma əgər sizə maraqlıdırsa, hansısa ştatın, əgər Amerikada yaşayanlar baxırsa videoya, hansısa ştatın vergisinin uzatmaq istəyirsinizsə və bu formu sizə necə tapmaq lazımdır axtarırsınızsa, mən sizə bu barədə linkləri qoya bilərəm, rəsmi linkləri təbii ki. Və bu, siz oradan formu özünüz doldura bilərsiniz. Gəlin, formu mən sizə göstərim. İlk öncə IRS-in rəsmi saytına gedirik. Burada Find Forms for Instruction var. Bura girdik. Burada 4868 yazırıq, axtarış veririk. Və gördüyünüz kimi birinci elə form 4868 çıxır ki, üstünə vururuq. Bu bizim application-ımızdır. Çox sadə suallar var və application-ı dolduranda iki hissəyə diqqət eləmək lazımdır. Birinci hissədə öz məlumatlarınızdır, şəxsi məlumatlarınızdır. İkinci hissədə vergi haqqında məlumatlardır. Ad və soyadı yazırıq. Məsələn, yazırıq burada. Soyadınızı yazırsınız bura. Adresi yazırsınız. Məsələn, 100 Street. Şəhəri yazırsınız. City. State-i yazırıq. S. Zip kodu yazırıq, sıfırları yazıram, 5 dənə. Burası social-ları yazırıq. Yazdıq. Burada əgər evlisinizsə, yoldaşınızın social-ını yazırsınız. Subaysız da lazım deyil. Uşaq varsa ehtiyac yoxdur. Bura estimated 2023-cü ildə təxmini nə qədər qazanmışsınız və nə qədər vergi ödəyəcəksiniz düşünürsünüz. Məsələn, deyək ki, 30.000 vergi ödəyəcəksiniz, yazır 30.000. Nə qədər ödəmişsiniz, yəni şirkət sizdən nə qədər alıb, vergi ödəyib, yazar ki, məsəl üçün 17.000. Və balansınız nə qədərdir? Burada yazılıb zaten, 4-dən 3-ü çıxmır, 13.000 qalır. 13.000 borcunuz var deyə vergiyə. Və bugün nə qədər ödəyirsiniz? Deyək ki, 1000 dollar ödəyirik. Və ya 0 yaza bilərik, ödəmirik yaza bilərik. Mən 1000 dollar yazıram ki, dediyim kimi, bunu yazaq, çek göndərmək məsləhətdir ki, siz əmin olasınız ki, sizin çekiniz və ya bu formunuz IRS-ə çatıb. Ondan sonra check here, əgər Amerikadan xaricdə yaşayırsınızsa, Amerikan vətəndaşı və qrinkasıdır, burada quş qoyuruq və ya yaşamırsınızsa ehtiyac yoxdur. Bu formu da açıqlama, bu 9-cu bölümü də açıqlama bölümündə yazacağım nədir deyə. Ondan sonra göndərirsiniz IRS-ə. IRS-ə də göndərmək üçün ilk öncə çekinizi yazırsınız. Dediyim kimi, əgər siz pul göndərirsinizsə, şəxsi çek və ya money order ola bilər. Orada alıcıya, yəni ödəniş alıcısına United States Treasury, yəni Amerikan xəzinəsi yazıb göndərirsiniz. Və ya göndərməyə də bilərsiniz. Yəni pul göndərmək məcbur deyil, sadəcə faiz gələcək ödəmədiyiniz məbləğə görə. Burada da hansı ştatda yaşayırsınızsa, oranın həmin o bölgə IRS-inə göndərirsiniz. Məsələn, bu ştatlarda yaşayırsınızsa, bu adresə göndərirsiniz. Burada iki nə adres var, görürsünüz. Birincisi, əgər çek göndərirsinizsə, yəni ödəniş eləyirsinizsə, birinci bölümdəki adresi göndərirsiniz. İkincisi, əgər ödəniş eləmirsinizsə, buradakına göndərirsiniz. Yəni, buradakı bölgə IRS-inə göndərirsiniz. Eyni cümlədən digər ştatlara, hər bölgəyə görə ayrılıb.
Və adresi də zaten burada var. Məsələt olar ki, ən azından minimum məbləğ kimi bir çək qoyasınız, $100, $200, ki biləsiniz ki, bu məktub gedib çatdı və ödəniş sizin hesabınızdan çıxdı. Bu, yəni təsdiq olur ki, siz bunu ödəmişsiniz. Yaşadığınız ştata görə də hər ştata görə fərqlidir. Hər ştatın öz vergi qaydası var. Amma, məsələn, kiminizə hansısa ştatla bağlı sualı varsa, mən o ştatın formunu tapıb linkləri aşağıda şərhlər bölümünə paylaşa bilərəm. Baxıb oradan doldurub göndərə bilərsiniz. Çox rahat suallardır yəni. Saat soyaddır, məbləğdir. Bunlar zaten biləcəyiniz şeylərdir. Bunu səhv də yazsanız o qədər böyük problem yoxdur. Çünki zaten siz bunu oktyabr ayına kimi raport eləyəcəksiniz. Üzr istəyirəm. Bunu da dediyim kimi öyrənib sizə deyəcəm. Bu qədər. Videonu izlədiyiniz üçün çox təşəkkür edirəm. Bu kimi videoların davamlı gəlməyini istəyirsinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizdən heç bir ödəniş tələb eləməyən bir şeydir videonu bəyənmək və kanala abunə olmaq. Və əgər sualınız varsa rəylərə yazın. Videoları çəkmək üçün yeni bir kamera da almışam. Bu kamera yox, təbii ki, maşındadır. Və maksimum dərəcədə sizin üçün video çəkməyə çalışıram. Sizin üçün maraqlı məlumatlar gələcək çox yaxında. Hər hansı bir sualınız varsa rəylərə yazın. Bunu cavablamağa çalışacağım. Bütün rəyləri oxuyuram. Çox sağ olun, özünüzə yaxşı baxın.